Hər vaxtınız xeyir sizi və tamaşaçıları Şamaxı rayonunun Meysəri kəndində keçirilən 3-cü Üzüm və Şərab Festivalından salamlayıram. Hazırda məkandayıq və festival ərazisi kifayət qədər rəngarəngdir. Burada yerli və xarici turistlər iştirak edir və bura axın edir. Onu qeyd edim ki, festivalın keçirilməsində məqsəd yerli üzüm və şərab istehsalının tarixini və bu sayda görülən işləri ictimaiyyətə çatdırmaqdır. Festivala ev sahibliyini Şamaxı rayonunun etməsi isə heç də təsadüf deyil, çünki Şamaxı Azərbaycanın üzümçülüyü ilə tanınan rayonlarından biridir. Nəzərdə çatdırmaq istəyirəm ki, 2018 və 2025-ci illərdə Azərbaycan Respublikasında şərabçılığın inkişafına dair dövlət proqramı nəzərdə tutulub və göstəricilər də şərabçılığın inkişafına xəbər verir. Belə ki, 2023-cü ilin nəticələrinə görə Azərbaycanda şərab ixracından əldə olunan gəlir 7 milyon təşkil edir və bu da ötən illərə nisbətən 26% çoxdur. Hazırda məkanda fermerlər müxtəlif üzüm sortları təqdim edirlər və müxtəlif şərab nümunələri turistlərə təqdim olunur və festival bugün və sabah davam edəcək. Məkanda bundan başqa müəyyən konsert proqramları keçiriləcək. Bizim hələlik çatdıracaqlarımız bu qədər. Sözü yenidən sizə ötürürəm.